Selam, bu videoda yeni test sorusu 2-ci hissədən situasiya məsələsi nömrə 22-nin izahını verəcəm. Məsələdə deyilir ki, 64 rəqqas üçbucaq formasında olan meydançada birinci cərgədə bir nəfər, hər sonraki cərgədə əvvəlkindən 2 nəfər artıq olmaqla cərgələrə düzüldülər. Cərgələr paralel düz xətlər boyunca olmaqla aralarındakı məsafə 1 metrdir. 64-cü sualda deyilir ki, cərgələrin sayını tapın. Deməli, cərgələrin sayını tapmaq üçün burada məsələnin şərtinə deyilirdi ki, cərgə, deməli, birinci cərgədə bir nəfərdir, hər sonraki cərgədə əvvəlkindən 2 nəfər artıqdır. Deməli, onda birinci cərgədə bir nəfər, hər sonrakində əvvəlkindən 2 nəfər artıq, yəni birincidə 1-dirsə, onda ikinci cərgədə 3 nəfər. Üçüncü cərgədə 5 nəfər, yəni əvvəlkindən 2 nəfər artıq 5 nəfər. Dördüncü cərgədə əvvəlkindən 2 nəfər artıq 7 nəfər. Bu şəkildə davam eləyərək düzülürlər. Və ən sonuncu cərgədə neçə nəfər olduğunu bilmədiyimizə görə x götürürük. Və cərgələrdə cəmi 64 rəqqas olduğuna görə cərgələrindəki adamların sayı, rəqqasların sayı 64-də, cəmi 64-də bərabərdir. Burada bu düzülüş şəkli ədədi silsilə əmələ gətirir. Onda ədədi silsilədə S-in cəmini yazsaq, ədədi silsilədə N həddin cəmi düsturu, ilk N həddin cəmi düsturu, 2A1 plus N çıxı 1 vurulsun, D bölünsün, 2 vurulsun, N düsturu ilə hesablanır. Burada A1-in qiymətini bilirik 1-dir. Deməli, 1-i yerinə qoyanda 2, üstə gəl. N-in bir qiymətini bilmirik. N burada neçə cərgə olduğunun sayıdır. Biz burada N-i tapmalıyıq. Yazırıq ona görə N çıx 1 vurulsun. D-nin qiyməti D birinci ədədin ikincidən nə qədər ədədi silsilədə A2 çıxılsın A1 fərqinə bərabərdir. Yəni ikincinin birincidən nə qədər çox olduğudur. 3-dən 1-i çıxanda 2 nəfər. Çünki hər sonraki cərgə əvvəlkindən 2 nəfər artıq olmaqla düzülüb. Deməli, onda D silsilə fərqi 2-yə bərabərdir. Deməli, yerinə qoyuruq 2, vurulsun N-in yenə də qiymətini bilmirik. Bərabərdir 64-də. Buradan 2-nin mötərizə xaricindən çıxartsaq, məxrəzdəki 2 ilə ixtisar gedər. 1-lər bir-biri ilə çıxanda 0 qalır. N-i nə vuranda N kvadratı. Bərabərdir 64-də. Buradan da N-in qiymətini tapırıq ki, 8. Bu N-in N-də burada neçə cərgə olduğu idi. Bizdən də cərgələrin sayını soruşur, o da 8-ə bərabərdir. Daha sonra ikinci sualda deyirdik ki, axırıncı cərgənin uzunluğu 16 metr olarsa meydançanın sahəsini tapın. Tutaq ki, məsələn şərtində üç bucaq formasında olan meydançada düzülmüşdürlər. Meydançamız bu şəkildədir, üç bucaq formasında. Və bu şəkildə düzülüblər. Birinci cərgədə bir nəfər burada durub, hər sonraki cərgədə də əvvəlkindən iki nəfər artıq olmaqla 3, 5, 7, 9, 11, 13 və ən axırıncı cərgədə 15 nəfər düzülüb. Ən axırıncı cərgənin uzunluğunu da verib bizə 16. Və bunun bu meydançanın sahəsini istəyir. Meydançanın üçbucaq şəkilində olduğuna görə üçbucağın sahəsinin S bərabərdir 2-də 1 avrosun H düsturundan istifadə edə bilərik. A-nın qiymətini bilirik. Uzunluğu 16-ya bərabərdir. H-in qiymətini bilmirik. H-in qiymətini tapmalıyıq. Bizə məsələnin şərtində demişdir ki, hər cərgə arasındakı məsafə 1 metrdir. Və baxırıq ki, burada aralarındakı neçə metr məsafə var? Birinci adam burada yerləşir, birinci cərgəm. Daha sonra 1 metr məsafə, 2 metr məsafə, 3 metr, 4 metr, 5 metr, 6 metr, 7 metr. Deməli, onda bu üçbucaq şəklində olan meydançanın, yəni üçbucağın hündürlüyü olur 7. 7-yə bərabər olur. Çünki hər bir ara məsafə 1 metrdir. Cəmi 7 ara məsafə var. Onun görə hündürlüyü olur 7. Və qiymətləri yerinə qoyuruq. 2-də 1 vurulsun, 16 vurulsun 7. İxtisar eləsək 2 ilə 16-nın burada 8 qalır. 8-i 7-yə vuranda 56. Deməli, meydançanın sayısı 56 kvadrat metrə bərabərdir. 66-cı sualda isə deyilir ki, 3-cü cərgədə olan Nihat və Kənanın yan-yana durma ehtimalını tapın. Deməli, 3-cü cərgədə olan Nihat və Kənanın yan-yana durması ehtimalı. Baxmaq görə 3-cü cərgədə neçə nəfər var? 1-ci cərgə budur. 2-ci cərgə budur. 3-cü cərgə budur. 3-cü cərgədə baxın, 5 nəfər var. Deməli, 3-cü cərgəmizdə bu 5 nəfərin, bu 5 nəfərin içindən Nihat və Kənanın yan-yana durması ehtimalını istəyir. Yəni, 5 nəfərdən ikisi seçilir. Burada mümkün halların sayı 5 nəfərdən 2-dir. Kombinasiyon 5 əsasdan 2. İndi, əlverişli halların sayı isə necə tapılır? Baxın, 2 nəfərin yan-yana durmasını istəyir. Bu 2 nəfər, bu ikisi də ola bilər.
Bu ikisi de olabilir, bu ikisi de olabilir, bu ikisi de olabilir. Yani Nihat ve Kenan bu yerlerde yan yana durabilirler. Bakın neçə hal dedik? 1, 2, 3, 4. Yani bu 4 haldan biri olabilir. Ona göre de burada elverişli halların sayı konverjon 4 esasdan 1'dir. Ve bu ihtimalı hesaplasaq alırıq sürətdə 4, məxrəcdə 5 vurulsun 4 vurulsun 2, o deyilir 10'da 4, yəni 0,4'e beraber olur ihtimal. Situasiya məsələsi nömrə 23'de 22 ile eyni tür həll olunur.